Salam, əziz və dəyərli izləyicilərim. Mən hal-hazırda Rusiyadayam. Ona görə də Rusiyada yaşayan həm yerlilərimizə səslənirəm. Mənim əziz və dəyərli həm yerlilərim. Rusiyada yaşayan Allah cəmi xəstələrə şəfa versin. Mənə ehtiyacı olan xəstələrə xahiş edirəm. Mənim bu video müraciətimi çatdırın. Mənə şəxsimə yazsınlar. Mən öz əlimdən gələn köməyi onlar üçün əsirgəməyəcəm. Hər cəhətdən. Özünüz səhifəmdə girib görə bilərsiniz ki, sağalan xəstələrin, əvvəl Allah, sonra mənim sayəmdə, sağalan xəstələrin sayı hesabı yoxdur, şükür olsun, həmd olsun Allahıma. Ona görə də bir çox xəstəliklər var ki, bağırsaq uzanması olsun, sonra bəzi qadınlar var ki, artıq hamilədir mənim metodlarımdan, əvvəl Allah, sonra mənim metodlarımdan. Və dediyim kimi, ələ xüsusda xərçək xəstələri var ki, öz sağlıqlarına qovuşublar. Bunun siz təsdiqini tapması üçün mənim səhifəmə girib, mənə yazılan 100 minlərlə duaları oxuya bilərsiniz. Ona görə də bilirəm ki, hal-hazırda çox insan, bəziləri bilir, amma çox insan bilmir ki, mən Rusiyadayam. Xahiş edirəm mənim bu video müraciətimi bütün xərçək xəstələrinə, ümumiyyətcə, hər cürə xəstəlikdən əziyyət çəkənlərə mənim bu müraciətimi çatdırın və mən nömrə qoya bilmirəm, çünki nömrə qoyanda TikTokum bağlanır, blok olunur, şəxsimə yazın, mən hamınıza bir-bir cavab verəcəm və sizə öz məsləhətlərimi verəcəm. Bütün videolarımda dediyim kimi şükürlərinizi çox edin ki, şükürləriniz çox alsın, şikayətlərinizi azaldın ki, şikayətləriniz azalsın. Sağ olun, Allah'a emanet olun. Sizin mesajlarınızı gözləyirəm.